بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد müsəlmanın həyatında ən önəmli məsələlərdən biri əqidədir. Rasulullah sallallahu aleyhi və səlləm sahabələrinə ilk öyrətdiyi şey əqidə idi. Doğru inanc. Sağlam yol idi. Ona görə müsəlman daima hansı yolda olduğunu bilməlidir. Və yaxud getdiyi yolun doğru olub, doğru olmadığını araşdırmalıdır. Və əqidənin mənbəyi doğru olarsa, müsəlman güclü olar. Müsəlmanın nə qədər əqidəsi sağlam olarsa, o insan, o müsəlman o qədər əzimli olar, əzəmətli olar, o qədər yenilməz və güclü olar. İnsan mərtəbəsində. Ona görə Rasulullah s.ə.v-in sahabələri güclü idi. Allahdan başqasından qorxmurlardı. Və Allah uğrunda Allahın razı qalası şeylər etməkdən çəkinmirlərdi. Allah Təala Qurani Kərimdə buyurur, onları müşriklər qorxudaraq dedikdə ki, bugün gəlib sizi qətlə yetirəcəklər, bugün sizə müşriklər qələbə çalacaqlar, onları qorxutmaq istədikdə bu qorxutmadan onlar qorxmadılar. Əksinə onların imanları artdı. Və dedilər ki, Allah bizə yetər. Həsbunallahu və ni'məl vəkil. Allah bizə yetər, o gözəl vəkildir. Ona görə qardaşlar, tarixə yaxşı oxumaq lazımdır. Və İslamı doğru şəkildə bilmək lazımdır. Və İslamda güclü və zəif nöqtələri bilmək lazımdır. Güclü olmaq üçün hansı səbəblər var və müsəlmanı zəif edici vəsilələr hansıdır, bunu bilmək lazımdır. Baxın, əgər bir insanın əqidəsi sağlam olmazsa, doğru inanc sahibi olmazsa, o insanın inancı, Allahın kitabı və Rasulullah sallallahu aleyhi və səlləmin sünnəsi və sələf-ül salihin anlayışı üzrə olmazsa, o insan çox zəif olar. Baxmayaraq, hətta şəkili, görünüşü böyük olsa, güclü olsa, zahirən, vəzifəsi olsa, pullu olsa, mallı olsa, yenə o insanın şəxsiyyəti çox zəif olar. Əgər əqidə doğru mənbəydən götürülməsə. Ona görə baxın, bəzi insanlar var, duzdan qorxur, duz, pendirdən qorxur və tikəndən qorxur, at nalından qorxur. Nə üçündür bunlar? Çünki əqidə sağlam deyil. Bəzi insanlar görürsünüz, qardaşlar, duz yerə töküldüyü zaman qorxur ki, evdə davadalaş olacaq, evdə boğuş olacaq. Və yaxud da bıçaq tik qaldığı zaman evində heyvan kəsiləcək, heyvan öləcək. Və yaxud da bir insan qapısına at nalı asır ki, evinə birdən göz dəyər. Və yaxud da tikən asır ki, maşınından, evindən, dükanından, nə bilim, hardan göz dəyər deyə. Çünki elə bilir ki, tikən kimsə qorxudur. Və yaxud da bir adam çörək əlindən yerə düşsə, qorxur ki, çörəkdən də qorxur, onun gözünü yumar. Bu batil inancılar, qardaşlar, baxın, insanın kimliyinə baxmayaraq insanı nə qədər zəif edir. Nə bilim, qabağından pişik keçsə, səfəri uğurlu olmayacaq. Bayquş, bilirsiniz, nə? Bayquş, quşlardan biridir sadəcə. Evdə gəlib gecə bayquş səs eşitsə, bostanında, evində, haradasa gəlib bayquş orada quruldasa, qorxurlar ki, evdən ölü çıxacaq. Bayquşdan da qorxurlar, tikəndən də qorxurlar, pendirdən də qorxurlar, çörəkdən də qorxurlar, duzdan da qorxurlar, hər şeydən qorxurlar, pişikdən də qorxurlar. İnanc doğru olmayanda, baxın, insan nə qədər həyatda qorxu yaşayır.
Əgər insan Allaha güvənməyəndə, Allaha sığınmayanda, bütün xeyrin və şərin Allahın əlində olduğuna inanmayandan sonra, baxın, insanın həyatına günlüklə keçir. Bu şeyləri biz görmüşük, müşahidə olmuşuq. Bəzi adamlar var, deyir ki, həftənin birinci günü mən iş görmürəm. Niyə görmürsən iş? Həftənin birinci günü iş görmək mənim uğursuzluğuma gətirib çıxardır. Və deyirlər ki, mən neçə dəfə bunu yoxlamışam və hər həftənin birinci günü mənim başıma müsibət gəlir. O birisi bazar günü, o birisi cümə günü, o birisi filan günü. Çünki insan Allaha doğru inanmayandan sonra hər şeydən qorxur. Yolla gedir, qabağından pişik keçdi, ha, mən səfərim uğurlu olmayacaq. Cür bə cür şeylər, qardaşlar, bu batil inancların hamısı, bu batil hadisələrin hamısı batil inancılardan irəl gəlir. Allah Teala Quran-ı Kerimdə buyurur, əgər Allah Teala sənə zərəl vermək istəsə, heç kəs Allah verən zərəlin qabağını ala bilməz. Əgər Allah səni qorusa, heç kəs sənə zərəl verə bilməz. Hər şey məxluqdur sənin kimi. Əgər Allah sənə zərəl verməsə, qabağından keçən pişikdir, itdir, eşşəkdir, atdır, sənə zərəl verə bilməz. Tökülən duz zərəl verə bilməz. İndi baxırsan, bu haram olan şeylərdə də inkişaf edirlər. Haram olan. Deyirlər, duz töküldü, tez usbetələrin üstü besok tökünə, şəkər tök üstünə ki, bu şey çözülsün. Sanki xeyr və zərəl verə bilən insanların yedikləri, içdikləri pesok və şəkərdir. İnsanlar niyə düşünmür ki, bu pesoku, şəkəri əlləri ilə düzəltirlər? Əgər bu cansız bir əşya insana xeyr və zərəl verə bilirsə, onda gərək heyvanlar onun 10 qatını zərəl versin. İnsanlar bunun 100 qatını zərəl versin. Əgər bunların hamısı zərəl verəcəyini insan düşünsə, onda gərək evi 6 kiloluq qıfıllasın, ya evi svarkalatsın, qapsın, içəridə otursun ki, addım atsa buna zərəl olacaq. Amma doğru inanc olarsa, müsəlman Allahdan başqa heç kəsdən qorxmaz. Başına gələcəyi bütün xeyr və şərin Allahdan olacağına inanacaq. Ona görə göz muncuğu asmaq, tikən asmaq, nə bilim, at nalı asmaq və yaxud da heyvan başını, sümüyünü, skeletini asmaq ki, bunlar gələn bəlaların qabağını alır, hamısı küfür və şirkin əlamətlərindəndir. Hamısı bunların küfür və şirkdir. Bunların hamısı batil inancılardır. Uşaqların üstündən göz muncuğu, qollarından göz muncuğu və yaxud da uşaqların üstə nəsə yazı bastırmaq, hansı ki mənası məlum deyil. Bunların hamısı batil inancılardır. Allahdan başqasına güvənməkdir, Allahdan başqasından qorxmaq və yaxud Allahdan başqasından yardım istəməkdir bunların hamısı. Və yaxud da bəzi insanlar var, baxırsan ki, Allahı müqəddəs görmür, amma məxluqları müqəddəs görür. Bunun əlamətlərindən biri nədir? Görürsən ki, uşağının başına and içir, atasının başına and içir, anasının başına and içir. Nə bilim, hansı bir cansız çörəyə, cansız əşyə and içir. Çörəyə and içir, nə bilim, kələmə and içir. Xiyara and içir, nə bilim, ışığa and içir, meçidə and içir, daşa and içir, nə gəldi and içir. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, Allahdan başqasına and içməyin. Kim Allahdan başqasına and içərsə, Allaha şərik qoşmuş olar. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, ya Allaha and için, ya da susun, atalarınızın, babalarınızın başına and içməyin. Nəyə görə? Çünki insan bir şeyə and içdirsə, onu artıq ucaltmış olur, onu əzəmətli görmüş olur. Ona görə ən əzəmətli olan kimdir? Allahdır. Ən böyük olan kimdir? Allahdır. Xeyr və zərəl verə bilən kimdir? Əzəli və əbədi olan kimdir? Hər şey bilən kimdir? Hər şeyə gücü çatan kimdir? Allahdır. Ona görə o böyük qüvvəni qoyub da, hər şey qadir olanı qoyub da, yaratdığı məxluqlara qapanmaq, sığınmaq, onları ucaltmaq olmaz. İxlasla.com saytı tərəfindən təqdim olundu.